Değerli izleyicilerim, akşamımız hayır olsun. Sizi üreyden salamlayıram. Mühteşem kompleksle mühteşem bir mənzil göstereceğim size. Siz hemen mənzili görəndə deyəcəksiniz ki, ayda. Bunu demişdir ki, Tural bizə təqdim eləsin. Hemen evi size təqdim eləmək için dəvət ediblər, gəlmişəm. Bu kompleksi çox danışmışız, çox nağıllar, rəvayətlər, şovlar çəkilir bu kompleks haqqında. Doğrudan da Azərbaycanın, yəni Bakı şəhərində 3-4 tane mərifətli kompleks varsa yaradılmış şəraitlə bağlı. Biri budur. Akşam üstüdür, özünüz bir dənə baxın. Görün, 2-3 hektar ərazisi var. Orada stadionu, alələr var, hamısı sizə göstərəcəm. Elə bilin ki, burada yaşayırsınız və düşmüşsünüz akşam gəzməyə, həyətə və mən sizə o yaradılmış şəraiti göstərəcəm. Gəlin, gedin, zəhmət olmasa. Akşamlar giyirsən ketallı, spatir növü, qonşu, vəli, pəli, pirivəli, düşsüz hamı zəyikdə Roma stadiona, blok-bloka futbol oynuyorsun. Özellikleri var da, burada yaşayanlar var, dostlarım da burada yaşayır, onlara danışırlar. Uşaqlar burada gəzir, yəni rahatdır da, orada böyük darvazası var, mühafizəsi var, heç kırak adam bura girə bilməz, bağlı kompleksdir. Rahatdır, uşaqlara Allah sizin balaları saxlasın. Gördüyünüz geçer, gəzirlər. Məncə bu kadar bəs eləyə, qalxaq yavaş yavaş da mənzilə göstərim size. Gəlin. Əzizlərim, mühtəşəm evdə, həqiqətən. Gir yaşala bu evdə, çıxma bu evdə. Yəni belə evin olsun, iş azıza gelmə, çıxma ehtiyaza yaşa. Bu kompleksdə yaşa özün üçün. Bunu videosunu sizə göstərmişdim. Yeni il günü, 31 dekabrda. Baxdınız, dedim bunu bir sizə təqdim edeyim. Mənim 5 otağıdır, neyinib sahibi? 2 dənə mənzili alıb, birləşdirib bir-birinə 255 kvadrat bir ev çıxardı bu otağa. Xüsusi dizayn gətirib, yəni belə şit, abartılı heç bir şey yoxdur da bu evdə. Hər şey xüsusi zövqdür, əşyalar hamısı bahalıdır. Və birinci gündə qərarı alıb, gedir. Və bunu satır, özür demişəm, kompleks atıyorum deyir. Yəni hər şey, gördüyümüz hər bir şey mənzilin içində qalır satılarkən. Zalındayıq, zalın təmirində daha ehtiyac yoxdur. Parketindən, aboyundan, tavanından, əşyalarına kimi partlamadır da ev. Dəhşər bir evdir. Alıq bağlı deyib yormayayım sizi, məsəl üçün stol, stubu, indi məndən yaxşısınız bilirsiniz. Ona görə də sadəcə mən sizə dizaynı göstərdim. Otaqları görsədim, qiymətini də deyim, çoxunuz da bilirsiniz, təkrarla yenə deyəcəm sizə. Keçək onda digər otaqlara, başlayaq, ya Allah, gəl. Bir vaxt Instagram, TikTok yox bir fikir verir. Değerli izleyiciler, konağı otağından çıxdıq. Bak, belə bir dənə holu var. Bir dəqiqə holuna baxın. Hamısı istifə oldu. Evdə də istədiyim ki, qonaq gələ bilə bu yerə qədər. Az yaxşı uşaqlar da çoxdur. Allah tutamayı bilir uşaqları əsir. O üçün de hay həşirdir evin içində uşaqlarla. O belə bildirilər, burada 3D deyib qoy vurublar. O şu xanım deyici aramıza qalsın. Belə. O gözəl görürsənim doğrudan da. Otaqları buradan deməli, qaydondan girdik. Burada yataq otaqları var. Gidik yataq otaqlarını baxaq. Bu uşaq otaqları birinci. Keçir uşaq otağına baxın. Bu otaq çox belə istirahat otağıdır, gəlyan otağıdır. Oturursan, qonağın gəldi.
içkiler. Keçin içeriye rahat. Özünüz için değeriniz vericilerin. Baxın bu otağı şəraitindən. Oturdum burada ərəblər kimi yerdən. Burada içkiler. Sən ne içirsən, ne ürün istəyir. Bütün içkiler hamısı burada var. Qəsəbə, kaniyat, viski. Xotladın qəryanı. Qapını bağladın. Bir dənə Türk kahvesi, söhbəti verirsən qonağınla. Bu maraqlı fikirləşir də bunun sahibi. Oradan da abinin zövqü çox gözəldir. Keçin. Üzr istəyirəm. İndi isə yataq otağını göstərəcəm. Gəl yataq otağına. Bu yataq otağı o sözün bitən yerində, yəni söz tapmam deməyə, bilmem bu evin harasını tərifliyim sizə. Möhtəşəm bir yataq otağıdır. Dizayner can qoyub da bu evdə. Həmçinin ustalar da, əşyalar da özü demişkən titizliklə seçilib. Yəni ki, min ölçüb, bir biçiblər neysə almaq üçün. Bura qardrob otağıdır. Səhnə arxası kulisə oxşur maşallah. Nələr? Gör nə genişliklərdir. Əlimizdən nə paltar varsa yığa bilərsiniz. Yay, qış, fərqi yoxdur. Şkaflar hamısı öz demişdən bahalı materialdır. Paraketi bahalıdır. Bunlar hamısı xüsusi zövqləndir. Belə bağlandı. Bak kulturla xüsusi görsənmir. Bunlar hamısı qalır evin içində. Yəni, deyilən təklif olan qiymətə daxildir. Burada da yataq dəstəridir, yay qış üçün olan. Şkafda da çox açıb görsətmirəm sizə. Burada ümumi hamam otağıdır, koridorda. Buyurun, baxın. Değerli izleyicilerim, növbəti koridorda olan, yəni növbəti ikinci hamam otağı. Buyurun buna da baxın. Şəmiyyət qiyalı. Sizə inandırım ki, dəyərli izləyəcəm, az çox tanışsınız da mənim xasiyyətimi bilirsiniz. Pisə pis deyirəm, yaxşı. Gördüyüm mükəmməl və möhtəşəm təmirli evlərdən biri. Söhbət qiymətindən gelmir. Yəni 100 mindir, 1 milyon ondan gelmir. Çox maraqlı bir evdir. Adam burada həqiqətən də yaşayarsan da, yəni çıxmasan. Yəni, özümə də bu evi rəva görərəm də. Yəni almaq istəsən, mən də bu evi alaram. Bu növbəti uşaq otağı, evi. Otağın üçün qarışmışam, otağın evini zat deyirəm üçün. Növbəti uşaq otağıdır. Burada da hər şey düşünülüb. Televizor, idman, alətləri, yataqlar, paraketin rəngi və rüsumkalarına baxın. Burada tamam başqa bir şeydir, tam başqadır. Orada tünd idi, başqa firmadır. Burada Ağ Zebra firmasıdır. Bunları mən bilən, əgər yəni ki, tərif üçün demirəm, bu səfirəmizdə bunlar baxalı bir rüsumkalı paraketlərdir. Amma 156 manat olmalı bu inqilabda. Əgər səhv eləməm, şimdi oradan izləyənlər varsa, səhvim varsa kommentdə düzəldə bilərsiniz. Bu da belə. Keçək digər otağa. O otağına baxaq. Bura çamaşırxanadır. Deməli, çıxdın liftdən, bu qapıdan çəkildi, bu qoludur. Bu tərəfdə bir dənə mənzil bulur. Bir dənə, hə, o axırda sizə göstərəcək. Bir dənə mənzil, yəni ki, yan-yana obşetlər kimi mənzillər yoxdur. Bir dənə, iki dənə bir açıldı. Çıxdın bloka, bir dənə qapı sağ tərəfdə. Solda isə bir-iki dənə qapı var, amma biz qadəti yoxdur. Sağ tərəf sırf sənə aiddir, bir qapı var. Yəni belə bir özəlliyi isə mən bəyənən izləyicilər üçün bunu deyirəm. Elə hesaba deyil, onun mənim üçün fərqi yoxdur, ev qəşəngi olsun, o baxımdan. Burada çamaşırxanası var. Gəlin burada bir baxaq. İşıq harada yanır bunun. Bir
Işığını yandıraq. Aha, təşəkkürlər. Bax, belə bir özəl bağlandı da maraqlı söhbətdir. Belə bağlandı. Açdım, içəridə ağ qapıdır. Çox güzgüdür, içərisi ağ qapıdır. İki dənə çamaşır makinası, qoşun burada. Bunlar hamısı qalır evin içində. Başqa otaqlardan mətbəx olun. Mətbəxi göstərmək istəyirəm. Bir dənə ailə üzvlərinə xahiş edir ki, son bir otaqa mən sizə mətbəxi göstərim, dəyərli izləyicilərə. Bir saniyə gözləyin. Deyirəm özüm-özümə ki, kimin evinə gelirsən, hamısı kuxunasında pepe, maaşı medvektir. Yəni, o məndə də elədir. Bütün uşaqlar ancaq mətbəxdə maaşı medvektir, baxırlar. Şey burada da olur. Bizim dövrünü Nupaqadizadı var ya, sonra Tom Cerya yazı gəlir yaz. Nupaqadizadı var, böyle şeyler. Nupaqadizadı böyle yapışı alınmamışdı. Sonra Tom Cerya yazı çıxmışdı yanında. Əzir-əzirlərim, keçək mətbəxə. Mətbəxdə olan, yəni düzələn mətbəx mevbirlə baxın, nə harika bir şeydir, dəqiqətən. Yəni bunun materialı, qiyməti, baxan metri, bunlar yormaq istəmir. Siz çox mətbəxəm, təmiz mərmərdir, özü 500-dir sanki. Şkafların palitrası nədir firması? Bir maraqlı. Elektronika samsı var. Elektronikası da qəşəngdir. Sobası. Kaldeni. Stolun üstü. Bunlar hamısı qalır evin içində. Bunlar hamısı bu evin içində qalır. Götürmürlər heç bir şey. 255 kvadrat. Renesans palası üçün əla. Təklif əladır. Seçim əladır. Baxışlara da var. Qaranlıq olsa da çalışacağım sizə göstərdiyim baxışları. Gəlin siz ləhələ balkona, bir damcı çıxaq balkona sizə göstərdim burada. Yox, balkon da park etdi. İş görürlər, dəqiqətən də möhtəşəm iş görürlər. Qabağa çıxdı. Bu qabağa çıxdı, havasına bak. Keşəyin. Özü dedi ki mənə, Tural, üç stulları, yəni firma sahibi çəkməyəcə, məşhur bir dənə firmadır, o da İnqilabda yerləşir. O 15 min dedir, 30 min dedir, pul vermişəm, yəni çılıqçaq sistemlərdə evində. Hər qərəz, uzun sözün qısası, dəyərli izləyicilərim, 850 min manata satılır. Gördüyünüz hər bir şey, hər bir əşyası yəni evdə qalır. Çünki elə əşyalardır ki, mən təsəvvür edə bilmərəm ki, hansısa bir dəyərli izləyici gəlmişsin ki, mən bunu bəyənmirəm, götürmürəm, qeyb başqasını alacaq. Çünki bunu dizayner eləyib, dizaynerin zövqüdür. Özləri də çox zövqlidir və zövqləri birləşdiriblər, bir an partlama yaradırlar. Bum, bumdur da ev, belə deyək. Təkrarçı olmasın, bəyəndirsə, biləm ki, bəyəndiriz. Zəng eləyin, adəti bilirsiniz. Görüşək, bu evi sizə görsədi. Allah xeyrinizi versin. Sağ olun, gecəli şeylər qalsın. Görüşərik inşallah.